Mən Hüseynova Kemal Gədəbəy rayonu Slovyanka kəndində yaşayırıq. Mənim uşaqlarım ikisi də xəstədir. Bir oğul, bir qızım. Oğlumun 16 yaşı var, qızımın 10 yaşı var. İkisi də serebriz iflicdən əziyyət çəkir. Bu yerə qədər əziyyətlə, zulmla bitəri macələrini ilətmişəm, indi gücüm çatmır. Bir ana kimi çox əziyyət çəkirəm. Mən də istəyirəm evlatlarım məktəbə getsin, heç biri getməyib məktəbə. Yaşlarını görəndə çox əcalət çəkirəm. Əziyyət. Bir ana üçün kifayət ağırmaq asan deyil. And olsun Allaha, onlara kimsə yanımda deyəndə ki, şahsdır, ölürəm. O yeri gələndə dözəmirəm. Özləri özlərini yaxşı idarə edə bilmir. Onların əynidir, başlıdır, gərək yeməklərini verəm. Özümün əziyyətimin qəti nəzər, o uşaqların əziyyəti çox olur. Siz baxırsan ki, uşaqlar oynamağa gedəndə onlar seçirlər. Yaxın bıraxmırlar oynamağa. Xəstədir, dəymə, toxanma. Mən onları işdən də çox stres keçirirəm. Mən də istəyirəm evlatlarım sağalsınlar. Uşaqlar kimi bir-birinə uşaqları qarşısına oynasınlar, məktəbə gelsin. Heç olmasa özlərini idarə eləsinlər ki, mən də sabahki günü psixmiyim ki, hə, bunlar özünü idarə edir. Nars xanımla xahiş edərdim ki, uşaqlar düzəlir, köməkliyini əsirgəməsin bizdən. Qoy yarımçıq qalmasınlar, yaxşı olsunlar. Biraz çətindir. Valideyn ki, uşaq xəstə olmağı çox ağırdı. Allah heç kimi sınağa çəkməsin. Ma, köməri, mənim gücüm çatmır. Şuxan gücüm çatmır. Mən xəstəyim. Şuxan üstəyim. Məsələt edə bilmə. Nalis xala xaş edin, mənə bazıma çömək darı edin.